Ermənistan, Avropa İttifaqı ve Amerika Birleşmiş Ştatları arasında yüksek seviyeli görüş Rusya'da narahatlıq doğurur. Bunu Rusya Xarici İşler Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bildirib. O, aprelin 5-də gözlənilən Ermənistan, Avropa İttifaqı, Amerika Birleşmiş Ştatları görüşü ilə bağlı Telegram sayfasında paylaşım edib. Zaxarova qeyd edib ki, görüş Azərbaycanla Ermənistan arasında sülhün elde edilməsinə deyil, Qərbi özünün son dərəcə dağıdıcı yanaşmaları ilə Cənubi Qafqaza möhkəmlənməsinə xidmət edir. Qafqazda yeni ayrıcı xətlər yaratmaq, ölkələri anti-Rusiya mövqeyinə məcbur etmək, Moskva ilə çox əsirli əlaqələri pozmaq əsas məqsədlərdəndir. Zaxarova onu da vurğulayıb ki, rəsmi İrəvanın söhbətin nədən getdiyini anlamaması böyük sualdır. Axı Ermənistanı bütün dünyanın gözü qarşısında Qərbin təhlükəli planlarının reallaşması üçün alətə çevirirlər. Hansı ki, bu erməni xalqının maraqları ilə ziddiyyət təşkil edir.